Salam, hər vaxtınız xeyir, gözəl YouTube izləyicilərim. Mən Maksud Mahmudov, həmişəki kimi bu günlərə də çox vacib bir məlumlardan birinə toxunmaq istəyirəm. Artıq bir aydan artıqdır ki, biz bu erməni işğalçılarla müharibəmiz gedir. Şəhidlərimiz var, yaralarımız var. Allah şəhidlərimizə rəhmət eləsin, yaralarımıza Allah şəfa versin. Bugünkü gün cəbhə bölgəsində olan balalarımıza, zabitlərimizə, hərbiçilərimizə Allah ömür versin ki, sağ-salamat evlərinə qayıtsınlar. Mən bu günləri bir vacib məsələyə toxunmaq istəyirəm. Yəni ki, bu sizin çoxlarının ürəyindən keçir, amma mən onu dilimə gətirib deyəcəm. Bu da mod düşür də. Mən dünənləri Bəylər Eyvov qardaşoğlundan, Gəncənin vergi ilə, 12 sali vergi idarəsinin rəisindən burada onun bu müharibə dövründə Las Vegas kazinosunda, okyanu tarifində yayda dincəlməyindən danışdım. Hədə qorxular da oldu, zəhirlər başladı. Bizi qorxusmaq lazımdır, biz nə deyiriksə düzün deyirik. İnşallah sizin də ömrünüz az qalıb. Sizin də kim ki Azərbaycana qarşı xəyanətlər eləyir var. İstəyir bircəsinə, istəyir özünə. Hamısı bu Qarabağı sağ salamat alandan sonra hamısı cəzasına çatacaq. Mən birini qoyub birinə keçməyim. Deməli, son 10 gündə biz gördük ki, bu erməni işğalçıları Gəncəyə raket attılar. Bəliyə raket attılar, nə qədər şəhidlərimiz oldu, mülki insanlardan, körpələrimiz, yaşlılarımız oldu. Əlbəttə ki, bu Fövqəladə Hallar Naziri 3 gündən sonra Kamaləddin Heydarov gəldi, 2 gündən sonra gəldi, səhv eləmirəmsə. Yaxşı, hamı bilir ki, bugünkü gün bu şərəfsiz beqeyrət Azərbaycanın birinci düşməni, arvadı erməni Ramiz Mehdiyev. Amerika Akademiyanın böyüyü, səsli çıxarmışsan, xain sanaxı, çünki baldızın uşaqları ilə, qayınlarınla vuruşur Azərbaycan mərd iqidləri, sənin bunun gözünü götürməz. Bunu bildik, sənin ömrü az qalıb, Ramiz Mehdiyev, çox az qalıb. Yaxşı, sənin bu General Mayor Obrun, MCS-in Kəmaləddin Heydarovın mavinidir, o niyə görüşmür? O hansı poxa dərmandı Teymur Mehdiyev? Buradan üzümü tuturan Fövqəladə Hallar Nazirinə, bəli, gec də olsa başqa generalı yığılır gəldin o hadisələrə. Teymur, sənin mavinin, Teymur Mehdiyev, erməni qarnından çıxan erməninin dığası, o haradaydı, hə? Kəmaləddin Heydarov. Axı, mən səndən xahiş elədim. Düz edərsən, sən kimsən ki? Mən bir sənin bir Azərbaycanlı oğlu kimi səndən xahiş elədim ki, həmin o xalası uşaqları erməni, dayısı uşaqları erməni olan yırtıcını General Mayor rütbəsi verirlər. Uzaqlaşdır MCS-də. Bəylər hadisələri heç 3 gün, 4 gün olmuyor. Niyə yox idi Teymur Mehdiyev orada? Çünki o da şərəfsiz atasının yolunu gedir. Çünki o da onun o Rus fərəz, erməni bazanaqları olan atası Ramiz Mehdiyevin yolunu gedir. Mən buradan bir daha üzümü tuturam. Bəli, bugünkü gün bunu deməyə bəlkə deyərlər ki, müharibə vaxtıdır. Maksud Mahmudov, niyə bunu deyirsən? İlham Əliyevin başı qaçıb bugünkü gün, inşallah çox tezliklə, ürəyimə damıb ki, ayın 9-u, bu ayın 9-u, biz Qarabağı alıb, zəfər bayrağımız ola sancacaq. İlham Əliyevin başı oraya qaçışır, sağ olsun bizim şanlı ordumuz, orada vuruşan balalarımız, hərbiçilərimiz, bunu düzdür, deməyin, bəlkə də yeri var, yeri yoxdur. Mən üzümü tuturam bugünkü gün dövlət nümayəndələrinin ən Azərbaycan xalqının hər yanında olan Hikmət Acıyev. Hikmət Acıyev, siz doğrudan da yaxşı insansınız. Bütün bu hadisələrdə xalqı marifləndirənlərindən əsas adamlardan biri olmuşsunuz. Niyə görə bu Ramiz Mehdiyev qarşı cinayət işi qaldırılmır? Niyə görə o Milli Akademiyamız, o bizim Milli Akademiyamızdır. Niyə görə oradan qovulmur? Axı o yenə altdan öz əməllərindən geri qalmır. Siz əminsiniz ki, o sakit oturub. Onun kimi şərəfsizlər sakit oturmaz. Hə, bağışlı Ramiz Mehdiyev. Bu yaxınlarda koronavirus dövründə nəvəvə toyladı. Birdən çaşıb təzə kökənli Qarabağa göndərər sana. Səndə o götü yoxdur. Çünki sən Rusun bir yerinin altında arvadı erməni. Sən ömrü boyu Azərbaycan torpağının uğrunda balaları ora göndərmərsən. Kürəkən İlham Əliyev mənim uşaqlığı dostum, Məştəralı balası. 15 stikamı, 12 stikamı, 20 stikamı satandan sonra efirdə ağladım, məni bağışlayın. O vaxt səni bağışlayar ki, xalq. Çünki sənin nə əvvəlin necə idi, axırın necə idi, mənim yadıma gəlir. Sən bu günləri özünü bağışlamaq üçün. Qaynatonda o yox, qaynda erməninin qarnından çıxandı yox. Ay İlham Əliyev.
Mən kürəkən deyirəm, Ramiz Mehdiyevin kürəkəni. Sən axı məşdalı balasan. Heç olmasa bu günlərə ön cəbhəyə gedib qaynatoğun poxlarını, yoldaşın Sevanda, Ramizin qızı sənin yoldaşını Sevanda gedib abiklərini şəkil çəkdirir. Heç olmasa gedib günahları orada yeyib. Çıxıb amma ağlayırdın İlham Əliyev mənə bağışlar. Ağlamaq lazım deyirdi. Bu günləri sən ön cəbhədə oldu sevir. Bəlkə də xalq səni bağışlayardı. Mən buradan bir daha tuturam üzümü İlham Əliyev. Ramiz Mehdiyev həbs olunmalıdır. Teymur Mehdiyev o vəzifədən Fövqəladə Hallar Nazirinin mamini vəzifəsindən uzaqlaşdırılıb, ona verdiyimiz general-mayor rütbəsi əlindən alınmalıdır. Çünki onu kimi erməni qarnından çıxan, erməni meyilli olan heç vaxt Azərbaycan ürəyi Azərbaycanla Qarabağdan döyülə bilməz. Onlar, necə son ayda eşitdiyimiz görə Zakir Karalov, köhnə baş prokuror, həftədə bir kərə öz qoca dostu Ramiz Mehdiyevin yanına gəlirlər, İlham Əliyev. Bu şərəfsizləri, bu oğraşları, bu beqeyrətləri, Əli Həsanovları, Ramiz Mehdiyevləri, Eldar Mahmudovları, Zakir Karalovları, Ramiz Yusufovları, siz axırına çıxmayınca onlar sizin axırınıza çıxacaq. Çıxın onların axırına bu şərəfsizləri. Sağ olun əzizləyicilər. Gecəyiniz xeyirə qalsın.